Türkiyənin Nevşehir şəhərində azərbaycanlı qadın Tərhanə Yaman qonaq getdiyi evdə qətl edilib. Xəbər zamanı Türkiyə mediasına istinadən xəbər verir ki, iki uşağı anası olan 53 yaşlı Tərhanə Avanas rayonunda yaşayan Duran Aşar adlı tanışının evinə gedib. Tərəflər arasında bilinməyən səbəbdən dava çıxıb və Aşar ov tüfəngi ilə qadına atəş açıb. O daha sonra yaşadığı evi tərk edib. Yamandan xəbər ala bilməyən yaxınları Duran Aşarın evinə yollanıb və qapısı açıq evdə Tərhanənin meydi ilə qarşılaşıblar. Hadisə yerinə polis çağırılıb. Yamanın cəsədi Nevşehir Dövlət Xəstəxanasının morquna aparılıb. Axtarışlar zamanı məlum olub ki, qətli törədən Duran Yaşar Kayseri'də özünü qatarın altına ataraq intihar edib. Hadisə ilə bağlı araşdırmalar davam etdirilir.